İndi isə daha ətraflı. Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə keçirilən 9-cu Bakı Beynəlxalq Kitab Sərgisi ümumili lider Heydər Əliyevin 100 illiyinə həsr olunub. Bakı Expo Mərkəzində ənənəvi olaraq təşkil olunan sərgi müxtəlif kitabların təqdimatı ilə yanaşı bir-birinə maraqlı tədbirlərlə də yadda qalır. Daha ətraflı sujetdir. Kitabsevərlərin səbirsizliklə gözlədikləri Beynəlxalq Kitab Sərgisi bu dəfə də oxucuları Bakı Expo Mərkəzində topladı. 9-cu Bakı Beynəlxalq Kitab Sərgisində 11 ölkədən 31 xarici təşkilat, 131 yerli nəşriyyat, poliqrafiya və kitab sənəti ilə əlaqəli müəssisə iştirak edir. Bu dəfəki sərgini daha əlamətdar eləyən xarici müəlliflərin daha çox sayılı müəlliflərin ölkəmizə təşrif buyurması oldu. Bu çox sevindirici haldır. Bizim də bir müəllifimiz Türkiyədən təşrif buyurmuşdu və Yunus Şənin bu Xəzərin qanı kitabı təqdimatı oldu. Çox geniş oxucu auditoriyasına qovuşdu. Çocuk kitapları yazarı ve çizeriyim. Bakü'ye İstanbul'dan geldim. Kitaplarım okunmuş, çok sevilmiş. Yayın evim beni davet ettiler. İkinci kitabımızı takdimi için buradayım. Çocuklar çok güzel karşıladılar beni. Burada okullara gittik. Okullarda da çok güzel karşıladılar. Sərgi naşirlərlə, yazıçılarla yanaşı elə oxucular üçün də əsl kitab bayramına çevrilib. Burada uşaqdan böyüyə hər kəs kitab axtarışındadır. Sevinirik ki, belə bir gözəl mədəniyyət bir işləri həyata keçirilir. Uşaqları da gətirmişik, çox xoş təsir bağışlayır. Tarix yazan oğullar üçün belə kitablar hazırlayıblar, dərsliklər var. Yəni, onların haqqı itmədiyinə görə çox sevinirik. Belə yerlərin, belə tədbirlərin çox olmağını istəyirik. Ötən illərlə müqayisəyə nəzər salsa, nə qədər artım olduğunu, nə qədər oxucu olduğunu təbii ki görərik. Belə sərgilərin təşkil olunması, belə şəraitin təşkil olunması çox önəmlidir. Çox gözəl, mən çox sevinirəm ki, kitaba belə bir maraq var. Belə bir, dünən dəhşət idi, burada gəzmək olmurdu. Nə qədər kitab arzusunda olanlar var. Mənim üçün çox önəmli bir sərgidir. Çünki özüm kitabı çox sevdiyimə görə, kitabları çox dəyər verdiyimə görə. Sərgidə müxtəlif dillərdə, ayrı-ayrı janrlarda kitablar təqdim olunur. Azərbaycan nəşriyyatlarının kitablarını oxucular 30-50% endirimdən əldə edə bilirlər. Artıq 9-cu dəfədir ki, təşkil olunan Beynəlxalq Kitab Sərgisi bu ildə maraqla qarşılanır və sərgi çərçivəsində müxtəlif tədbirlər keçirilir. Ən maraqlısı isə yazıçılarla, şairlərlə görüşdür ki, burada da kifayət qədər oxucu görmək mümkün olur. Bundan başqa kitab təqdimatları, imza, qiraət saatları, uşaq və böyüklər üçün ustad dərsləri də təşkil olunur. Sərginin 3-cü günündə Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun Heydər Əliyevili çərçivəsində görkəmli qırğız yazıçısı Çingiz Aytmatovun 95 illiyi münasibəti ilə nəşr etdiyi Ana Tarla kitabının təqdimat mərasimi keçirildi. Azərbaycan dilində işıq üzü görən əsər bir qadının faciəsindən, neçə-neçə nəslin kədərli taleyindən bəhs edir. Nəşrdə Ana Tarla tamaşasından fotolar da təqdim olunur. Kitabın təqdimat mərasimində təşkilata üzv və müşahidəçi ölkələrin səfirləri, millət vəkilləri, tanınmış ictimai, mədəniyyət və incəsənət xadimləri iştirak etdilər. Qonaqlar nəşrin qırğız xalqının görkəmli ədibi, ictimai-siyasi xadimi Çingiz Aytmatovun zəngin irsinin tanıdılmasına, Azərbaycanla Qırğızıstanın ədəbi-mədəni əlaqələrinin daha da gücləndirilməsinə töhfə olduğunu bildirdilər. Bakı Expo Mərkəzində təşkil olunan sərgi oxucuların Elmlər Akademiyası 28 may və Koroğlu metro stansiyalarının xüsusi avtobuslar vasitəsilə ödənişsiz gediş-gəlişi təmin edilib. Sərgi noyabrın 15-nə kimi davam edəcək. Gülnaz Hacıyeva, Qəhrəman Məmmədzadə, Əli Abbaslı, Səbinə Bayramova, Mədəniyyət Xəbərləri. Bakıda keçirilən 14-cü Beynəlxalq Qısa Filmlər Festivalı davam edir. Rəsmi tərəfdaşı Mədəniyyət Nazirliyi və Kino Agentliyi olan festival gənc kinematografçılar tərəfindən təsis olunub və bugünə qədər də özünü doğrultmağı bacarıb. Filmsevərlər üçün əsl bayrama çevrilən festivalın növbəti günü nə ilə yadda qalıb? Ətraflı əməkdaşımız Seymur Novruzovun sujetində. Böyük hekayələrin qısa təqdimatı. Cəmi bir neçə dəqiqəyə sığdırılan bir ömür. Qısa zaman kəsiyində hadisələrin əhatəli, dolğun təqdimatını peşəkar səviyyədə göstərə bilənlərin yarışdığı məkandır. Bakı Beynəlxalq Qısa Filmlər Festivalı. Bəli, burada əsl istedadlar mübarizə aparır. Artıq 14-cü dəfədir ki, keçirilən festival Gənc Kinematografçılar Mərkəzi tərəfindən 2004-cü ildə təsis edilib və zaman keçdikcə əhatə dairəsini daha da genişləndirir. Müxtəlif potensialların yarışdığı kino bayramında hər il dünyanın fərqli ölkələrindən göndərilən 1500
1500-dən çox film arasından ən maraqlıları seçilərək proqrama daxil edilir. Bu il isə festivala ümumilikdə 78 ölkədən 704 ekran işi təqdim olunub. Bu il əvvəlkillərdən həm filmlərin sayı etibarilə fərqlənir. Çünki proqramda 114 film göstəriləcək. Təbii ki, bunların hamısı müsabiqə proqramında olan filmlər deyil. Müsabiqədən kənarda çox maraqlı bir bölmələrimiz var bizim. Festivalımızda beynəlxalq, yerli və sinemabil bölmələri, müsabiqə bölmələridir ki, burada yarışan filmlərin iştirakçıları indi həyəcanlıdırlar. Onlar ayın 15-ini gözləyirlər ki, qaliblər kimlər olacaq bilsinlər. İranda yaşayan Azərbaycan, Türkiyə. Festivalın növbəti günü də bir-birindən maraqlıdır. Müxtəlif janrlarda olan ekran işlərinin nümayişi ilə yadda qaldı. Beynəlxalq müsabiqələr çərçivəsində Cadugər Pəri, Hədis, İtkin və digər animasiya filmləri nümayiş olundu. Günün ikinci yarısında isə bədii filmlər təqdim edildi. Türkiyə, Qazaxıstan, Polşa və Yunanıstan istehsalı olan ekran işləri göstərildi. Festivale həm Türkiyədən, həm Fransadan katılıyorum. Qısacası filmim Avrupa Fatihi, 21 yaşındakı Fatih'in evlənmək üçün can atması və bunun aslında komedisini çəkdim. Festivale gelecek olsak benim bu ikinci kez gelişim Azerbaycan'a. Daha öncesinde 5 yıl evvel 2018'de 9. düzenlenen festivalde yarışmıştım. İran'dan bu festivale katılmışım. Bu festivalda Survivor yerde kalan filmden 41 filmle yarışmada olacak. Çok seviniyorum. Yine de Azerbaycan'a gelmişim. Gözəl Azərbaycan və sevdiyim insanların yanındayım. Festivalda yerli rejissorlar da öz ekran işləri ilə iştirak edir. Yudanın öpüşü trillerdi, 15 dəqiqəlik. Artıq demək olar ki, xarici festival vardı, bir 10 festivalda yer qazanıb. Dostluqdandı, həyanətdi, problemdi. Yəni, ümumiyyətlə, insanların bir-birinə olan münasibətdəndi. Kan, Venesiya, Berlin kimi nüfuzlu film festivallarında uğur qazanmış ekran əsərlərinin nümayiş məkanına çevrilən Bakı Beynəlxalq Qısa Filmlər Festivalı Azərbaycanda qısa filmlərə marağın artırılması, gənc kinematografçıların həvəsləndirilməsi və onlara dəstəyi özündə əks etdirir. Qeyd edək ki, 14-cü Bakı Beynəlxalq Qısa Filmlər Festivalı noyabrın 15-i mükafatlandırma mərasimi ilə başa çatacaq. Seymur Novruzov, Allahverdi Məmmədov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Mədəniyyət, Elm və Təhsil Nazirlikləri, eləcə də Heydər Əliyev Mərkəzinin birgə təşkilatçılığı ilə ilk dəfə keçirilən Uşaq İncəsənəti Festivalı uğurla yekunlaşıb. Festival çərçivəsində hansı layihələr reallaşdırılıb, festival nə ilə yadda qalıb, məqsədi nədən ibarət olub, bu sualların cavabı video materialda. Bizim xalqımızın, cəmiyyətimizin ən qiymətli sərvəti bizim gənclərimizdir. Sizsiniz, əziz Azərbaycan evlatları. Ümumilli lider Heydər Əliyev gəncləri sabahın ümidi adlandırırdı. Gəncliyin sağlam ruhlu, savadlı, yüksək tərbiyəyə malik olmasını ən vacib şərtlərdən hesab edən Ulu Öndərin bu istiqamətdə gördüyü işlər, qoyduğu ənənə uğurla davam etdirilir. Ümumilli liderin 100 illik yubileyinə həsr olunan onun gənclərə və incəsənətə qayğısını rəhbər tutaraq ilk dəfə keçirilən birinci Uşaq İncəsənət Festivalı buna bariz nümunədir. Festival iştirakçılara böyük səhnələr də oxumaq, müxtəlif musiqi alətlərində ifa etməklə yanaşı, sərgi və konsert proqramlarının təşkili imkanı da qazandırdı. Bu layihə fevral ayından start götürülüb və çox uğurla davam edib bölgələrdə, regionlarda böyük 14 regionu əhatə edib, 60-dan artıq məntəqəni əhatə edib və biz Azərbaycanın gənc, cavan mədəniyyət xadimlərini, mədəniyyət insanlarını, bu sahədə məşğul olan uşaqları bir araya toplaya bilmişik və hal-hazırda bizim əlimizdə çox böyük bir, maraqlı bir data var. Azərbaycanın müxtəlif yerlərindən istedadlı uşaqları, gəncləri bir araya toplayan festivalın bağlanış mərasimi, ustad dərsləri, oyun, sərgi və fərqli şovlarla yadda qaldı.
22 nominasiyada 3 yaş qrup üzrə keçirilən festivala Respublikanın bütün rayon və şəhərlərindən 27 minədək müraciət daxil olub. Onlardan 197-si fərdi, 15-i kollektiv olmaqla ümumilikdə 408 nəfər mədəniyyət festivalının qalibi seçildi. Basit rəqs üzrə UIF yarışmasında birinci yer tərtif olduq. Əlbəttə çox sevinirik. Rəqsimiz çox fərqli idi, bullying mövzusundaydı. Geniş mövzulu bir rəqs idi. Uşaqlarımız hamısı buna layiq idilər. Çox sevincliyim, sevincimizi hamından bölüşürük, davamlı olsun. Konsert əla çıxdı, çünki bizim müəllimə Günə müraciət çox yaxşı xoreoqrafdır və biz sənət otaqımızı birinci sənətçisi birinci yer götürdük və çox çox sevindirici bir gündür. Yəni bu festivalda iştirak etməyimizin, yəni uğurla çıxış etməyimizin nəticəsini biz səhnədə gördük. Paraqraf Akademiyasının tələbələr adından birinci yerə layiq gördük. Həm də bizim rəhbərliyimizə, Akademiyanın rəhbərliyinə də minnətdarlıq bildiririk ki, bizə şərait yaratdılar. İncə sənət festivala qatılmışıq 3 nömrəli uşaq inkişaf mərkəzindən və ikinci yerə layiq olunmuşuq. Mən ikinci yer tutulmuşum, çox xoşbəxt oldum. Hamı sevinci və heyecanlıyım. Çox fəxr edirəm ki, mən bu qrupda iştirak eləmişəm və Taylor rəqsini oynayıb ikinci yer tutmuşuq. Müasir rəqsləri oynamışıq, ikinci yerə layiq görünmüşük, dəniz dalğası rəqsini oynamışıq. Festivalın yekunlarına dair keçirilən mətbuat konfransında görülən işlər diqqətə çatdırıldı və video çax nümayiş etdirildi. Uşaqlarda mədəniyyətin müxtəlif sahələrinə maraq oyadılması, yeni istedadların üzə çıxarılması və onların bədii estetik zövqünün tərbiyə edilməsi məqsədi ilə təşkil olunan festivalın işini uğurla başa vurduğu diqqətə çatdırıldı. Fəridə İsmailova, Çingiz Qəniyev, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Ankarada Şuşa Mədəniyyət Günləri davam edir. Bu çərçivədə Beynəlxalq Türk Mədəniyyəti Təşkilatının mənzil qərargahında Şuşa rəssamlarının sərgisi açılıb. Açılış mərasimində çıxış edən Türksoyun baş katibi Sultan Rayev, Azərbaycanın Mədəniyyət Naziri Adil Kərimli, Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov, Azərbaycan torpaqlarının işğaldan azad edilməsi, ölkəmizin ərazi bütövlüyü və suverenliyinin tam bərpa edilməsinin bütün Türk dünyasının ortaq qüruru olduğunu vurğulayıblar. Sərgi Şuşanın Türk mədəniyyətinə verdiyi mühüm töhfə kimi qiymətləndirilib. Sonra sərgi ilə tanışlıq olub. Tədbir Azərbaycandan gələn incəsənət ustalarının çıxışı ilə yekunlaşıb. Mədəniyyət kodu Şuşa. Rusiyanın Sankt-Peterburq şəhərində təqdim edilən Long Read belə adlanır. Layihəni Azərbaycanın qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə dəstəyi ilə ictimaiyyətlə əlaqələrin inkişafına kömək ictimai birliyi hazırlayıb. Ətraflı Sankt-Peterburqa ezam olunmuş xüsusi müxbirimiz Zakir Musayevin video materialında. Mədəniyyət kodu Şuşa layihəsi Şuşa şəhərinin zəngin inkişaf yolunu Azərbaycanın və bütün Cənubi Qafqazın mədəni və ictimai siyasi həyatında müstəsna rolunu dünya ictimaiyyətinin diqqətinə çatdırmaq məqsədini daşıyır. Layihənin əsas ideyası isə Şuşanın əsrarəngizli və füsunkarlığını düzgün media texnologiyaları vasitəsilə beynəlxalq aləmə aşılamaqdır. Mədəniyyət kodu Şuşanın Rusiyanın mədəni paytaxtı olan Sankt-Peterburqda təqdimatı Şuşanın mədəni mənəvi məzmun və əhəmiyyətini Rusiya ictimaiyyətinə çatdırılması baxımından mühüm addımdır. Əlmərdan bəy Topçubaşov adına Rus-Azərbaycan mədəni humanitar mərkəzinin təşkil etdiyi təqdimatda çıxış edən baş konsul Sultan Qasımov belə dedi. Layihənin müəllifi Bakı Slavyan Universitetinin professoru Şəlalə Həsənovadır. O Şuşa şəhərinin bütün Türk dünyasında yüksək mədəni mənəvi əhəmiyyətinin əsaslarından və Avropa auditoriyası üçün cəlb edici olan amillərindən danışdı. Şuşa tək bizim məğrurluq, zəfər qalamız deyil, həm də ki Azərbaycanın mədəniyyət incisidir və hər xalqın da təkamülü mədəniyyət üzərində qurulur və Şuşa da bunun parlaq təzahürüdür.
Bu kimi layihələrin təqdimatı əlbəttə ki, ilk növbədə xalq diplomatiyasına xidmət edir. Bu cür mədəni ictimai tədbirlər vasitəsilə öz mədəniyyətimizi, adət-ənənəmizi göstərmək imkanı qazanırıq. Biz çox şadıq ki, Sankt-Peterburqda Rusiyanın mədəniyyət paytaxtında belə bir tədbir keçirmək, Rus xalqına və bütün dostlarımıza mədəniyyət tariximizi göstərmək mümkün oldu. Şuşanın mədəniyyət kodu Pənah Əlixanın yaratdığı xoşbəxt şəhər konsepsiyasına əsaslanır. Longrid'in 21 mövzusu 7 bloka bölünüb. Saytın üz qabığındakı xarı bülbülün hər ləçəyə açılaraq oxucunu yeni mövzulara yönləndirir və hər mövzuya məxsus musiqi səsləndirilir. Mən Azərbaycanın işğaldan azad edilmiş rayonlarında olmuşam və bilirəm ki, Şuşa Azərbaycan xalqı üçün nə qədər mühüm və dəyərlidir. Bugün burada Şuşaya və onun mədəniyyətinə aid təqdimatın keçirilməsi də bir daha onu göstərir ki, harda yaşamasından asılı olmayaraq hər bir azərbaycanlının qəlbi Şuşa ilə döyünür. Mən bu mahnını ifa edərkən tamamilə Azərbaycanın acısını hiss etdim. Mənim çox yaxın Azərbaycanlı rəfiqələrim var və deyə bilərəm ki, onların danışdıqlarından, hekayələrindən anlayırdım ki, Şuşa Azərbaycan xalqı üçün nə qədər dəyərlidir və bu acını, bu dərin yaranı hiss edərək bu mahnını ifa etmişdim. Əslində, Şuşa Azərbaycanın mədəniyyəti tarixi deməkdir. Əgər Şuşa Sankt-Peterburqda tanınırsa, demək Azərbaycanın, bütün Azərbaycanın tarixi tanınır. Bu platformada internetdə ilk dəfə olaraq işğaldan azad olunmuş ərazilərdə yerləşən Alban kilsələrinin interaktiv xəritəsi, Şuşa məhəllələri xəritəsi, Şuşalı musiqiçilərin 10 qızıl səcərəsinin infografikası təqdim olunur. Bərdə rayonun İmirli kəndində Dərələyiz mahalı folklor və etnografiya sərgisi nümayiş olunub. Eyni zamanda Qərbi Azərbaycandan deportasiya İmirlidə məskunlaşma adlı kitabda təqdim edilib. Nehrə, cəhrə, nənni, daraq, yəhər, küplər. Bütün bunlarla yanaşı Dərələyiz mətbəxini özündə əks etdirən eksponatlar və təamlar. Hamısı Bərdə rayonunun İmirli kəndində açılan Dərələyəz mahalı folklor və etnografiya sərgisində nümayiş olundu. Burada eyni zamanda bitki və meyvə quruları, kətə, müxtəlif şirniyyatlar, eləcə də fərqli təamlar bişirilərək iştirakçılara təqdim edildi. Sərgidə nümayiş olunan İrəvan xalçaçılıq məktəbinə məxsus çivə və sallı xalçaları, palazları da ziyarətçilər tərəfindən böyük maraqla qarşılandı. Xalq yaddaşını qoruya bilibsə, bir xalçasını, bir qazanını, bir yeməklərini, mətbəxini, bir qayanın adını, bir düzün adını saxlayıbsa, onu folklora hopdurubsa, o xalq mütləq qalib olacaqdır, mütləq qalib olacaqdır. İmirlidə məskunlaşan dərələzlərin hazırladığı, bax bu möhtəşəm, eksponatlar deyək, Dərələyizə məxsus bitkilər, onların qurudulması, yeməklərin hazırlanması və ya əşyaların hamısı bir də onu sübut edir ki, heç nə unudulmayıb, yaddan çıxmayıb. Sərgidə iştirak edən bütün qonaqlar nümayiş olunan eksponatlar və Dərələyiz mətbəx nümunələrini maraqla qarşıladılar. Bərdədə də Qərbi Azərbaycan icmalarının yaradılması və onların təşkilatlanması işlərinin davam etdiriləcəyi qeyd olundu. Həm Qərbi Azərbaycan icmasının Bərdə nümayəndəliyi, həm də müxtəlif kəndlərdə, o cümlədən Yeni Daşkənddə, İmirlidə, Kətərparaqda, Kələntərlidə və digər belə deyək, Qərbi Azərbaycan kökənli soydaşlarımızın yaşadığı digər yaşayış